Bakıda mağazadan oğurluq olub. Daxili İşlər Nazirliyindən missiyaza verilən xəbərə görə Nərimanov rayonu ərazisindəki mağazaların birindən 80 min manat dəyərində inşaat materiallarının oğurlanması barədə polisə məlumat daxil olub. Nərimanov rayon polis idarəsinin 17-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən Göyçay rayon sakini Nazir Cavadov və Ağdaş rayon sakini Mehman Məcidov müəyyən edilərək saxlanılıblar. Faktla bağlı araşdırma aparılır. Zərintac Mayıs qızı Həsən Əsədov, Missiya TV.